yaşayan sənətçilərin ruhu şad olsun deyə onları bir daha yenidən yada salırıq. Yəni gənc nəsil onları yaddan çıxartmasın. Və bugünkü verilişimiz isə Azərbaycan Respublikasının əməkdar artisti, unudulmaz tarzənimiz Baba Salahov haqqındadır. Baba Salahov Əli Heydər oğlu 1923-cü ildə Bakı şəhərində anadan olub. Orta təhsilini Bakıda alıb. Hələ orta məktəbdə oxuyarkən 1936-cı ildə Asır Zeynalı adlı musiqi məktəbinin muğam fakültəsinə daxil olub. O məşhur müəllim, muğam ustası, Respublikamızın xalq artisti Əhməd Bakıxanovun sinifində tar dərsi alıb. 1939-cu ildən televiziya və radio verilişləri komitəsinin xalq çalğı alətləri orkestrinə dəvət olunub və orkestrdə fəaliyyətə başlayıb. Baba Salahovun parlaq istedadı həmin kollektivdə işlədiyi müddətdə daha da çiçəklənib. 1959-cu ildə Moskvada keçirilən Azərbaycan Ədəbiyyatı və İncəsənəti 10 günlüyündə iştirak edib və o vaxtdan sonra xalq çalğı alətləri orkestrinin konsertmeisteri təyin olunub. Baba Salahov xalq musiqisinin ən yaxşı nümunələrini Azərbaycan və digər xarici ölkə bəstəkarlarının əsərlərinin yorulmaz təbliğatçısı olub. Onun solo çıxışları lentə və balaya yazılıb. 1962-ci ildə Baba Salahov Xalq Çalğı Alətləri ansamblı təşkil edib. Xalq Çalğı Alətləri ansamblının repertuarında Çağırgət dəraməti, Rast dəraməti, Bayət Şiraz, Orta Mahal muğamları, Şüşlər rəngi, Şur rəngi, Zabur rəngi səslənib. Televiziya tamaşaçıları və radio dinləyiciləri Baba Salahovun rəhbərliyi etdiyi Xalq Çalğı Alətləri ansamblının çıxışlarını maraqla qarşılayırdılar. 1964-cü ildən Baba Salahovun pedagoji fəaliyyəti başlayıb. Uzun illər muğam dərsindən müəllimlik edib, o çoxlu istedadlı musiqiçilər yetişdirib. 1964-cü ildə verilən fərmana əsasən Azərbaycanın əməkdar artisti adı almış, 1972-ci ildə fəxri nişan medalı ilə mükafatlandırılıb. Azərbaycan Dövlət və Televiziya və Radio Verilişləri Komitəsinin Xalq Çalğı Alətləri Orkestrinin Qocaman salisti, Azərbaycanın əməkdar artisti Baba Salahov Əli Heydər oğlu 1981-ci il avqustun 13-də vəfat edib. Azərbaycan Televiziya və Radio Verilişləri şirkəti onun xatirəsini əbədiləşdirərək rəhbərlik etdiyi kollektivə ansamblla onun adını verilib. Allah onu rəhmət eləsin, onun xatirəsi heç vaxt unudulmayacaqdır. Bura baba müəllimin mərhumu sənət dostları yığılıb. Biz hamımız bir yerdə baba müəllimi xatırlayacaq. Onun sənətkarlıq xüsusiyyətləri, məziyyətləri, insani xüsusiyyətləri haqqında danışacaq. Və qeyd etdiyimiz kimi unudulmaz ifadələr silsiləsindən növbəti verilişimiz Baba Salahov haqqındadır. İstəyərdim öncə qonaqları bir təqdim edeyim. Respublikanın xalq artisti Sara Qədimova, Respublikamızın xalq artisti Nəriman Əzimov, Respublikamızın xalq artisti Arif Babayev və Baba müəllimin ansamblının onun davamçısı, hal-hazırda onun adını daşıyan ansamblı rəhbərliyi ilə Asəlim Abdullayev və həmin ansamblın konsertmeisteri Nazim Əsədullayev. Bu tərəfdən isə yenə də həmin ansamblda vaxtilə fəaliyyət göstərən xalq artisti Avqandil İsrafilov, xalq artisti Vəli Qədimov və xalq artisti Sadıq Zərbəliyev. Öncə istəyərdim bizim gözəl sənətkarımız, Respublikamızın xalq artisti Sarı Qədimova ilə başlayaq söhbətimizdə. Çünki məclisimizdə yeganə qadındır. Yəni, bir çox qadın müğənnilər bura dəvət oluna bilərdi. Amma hal-hazırda bütün qadın müğənnilərimizin, necə deyərlər, şahı, bir dünyasının sönməz günəşi Sarı xanımız almışlayırıq ki, burada yəni əzlə çəkib gəlmişsiniz sənət doktorunuz haqqında danışmağa. İstəyərdiyilər öncə sizi ilə başlayaq. Baba müəllimi necə xatırlayır? Yəni həm bir tarzən kimi, müşahiyyəsi kimi, həm də bir insan kimi. Mən bildiyimə görə siz çox yaxın oldunuz Sarı xanım. Baba müəllimi ilə əvvəl-əvvəl hamınızdan qabaq mən deyərdim ki, Seyid Rüstamovun orkestrinə 40-cı ildən ki, mən gəlmişəm radioya, xibarımı ilə bərabər radioda da çıxışlarım olurdu. Seyid Rüstamovun orkestrində qabaqda otururdu Adil Yara rəhmətli,
sonra Əhsən Dadaşov, Baba Salahov və deyirlər. Bu yana Kəman Çişalanda Hafiz Mirzəliyev, Tərlan Əliyeva və Bax Kulacın. Mən o vaxtdan babam, sonra tədricən ansamblər, ilk dəfə Əhməd Xan ansamblı təşkil elədi bizim radioda. Düzdür, mən Əhməd Xan ansamblını oxumamışam. Bir Paris Sövbəyat Zafisim alıq, o da 1959-cu ildə Füzulunun yübləyindən əlaqədar olaraq. Amma ansambl çox mən oxuduğum mahnılar eşidirsiniz, dram əsərlərinə yazılmış mahnılar. Hamısında bir iki konsertdə İslam Rızaevin ansamblı çalırdı mənim üçün, amma yerdə qalan hamısını Baba Salahın ansamblinə mən oxumuşam. Mənim zəhmət... Yəni siz yaradınız boyu bu ansambl. Sonra bizim Sadıqla, sonra gəlibdir Ağa Səlim, Mir Nazim, bax bu cürə gözəl sənətkarlarla çalmaqları gözəl, danışmaqları gözəl, özlərini aparmaqları ağayana gözəl, gözəl sənətkarlarla, sənətçilərlə mən bir yerdə öyle mən zapislərim olub ki, 50-ci ildə dram əsərlərinə yazılmış mahnılarımı mən 50-ci ildə yazmışam. Gedib bir tarixinə baxsız görəsiniz. Tamaşalara yazılmış mahnılar. Yazılmış. Bu yaxında Ramiz sağ olsun mənə dedi ki, o bu oxuyur, heç kəs bilmir ki, bunları sən oxuna. Sən əvvəllər. Bu təzə nəsil bilmirlər də. Get zaps elədim. Məni hətta məcbur elədi ki, zaps elədim. Elədim televiziya üçün. Həmi dram əsərlərini yazılmış mahnılarını. Baba Salahov o məşqlərdə müğənniyə nəsə bir göstərirdi, yəni bu uğurlu çıxmasında onun xidməti olurdu. Bəsnətər, yəni rəhbərdir, yox, gözəl mustan deyil. Mən zahisdə bunlara desinlər, əziyyət çox verməmişəm Nərman bəyələm. Bəli. Adam var ki, bir mahnını bir 5 dəfə oxuyuz, xoğlu zahis edirlər, yox. Gəldim zahisə, hansı mahnı olursa olsun. Hazır. Hazır. Sonra da ki, uşaqları dedim, ay bala, heç yerə gedməyin, daha evimizə gedmirsiniz, gedmirsiniz. Allahın olduğundan hazırlamışam, gətirirdilər. O, bəli yaxşı bilir, ondan hazırlamışam. Hə, bax, çox yaxşı mustant olurdu. Ola bilməz axı, bizim özümüzün zevqimizlə. Mən gedib zəif... Yəni, hamı can atırdı ki, baba sağlam ansamblə çıxış elədi. Yəni, bu ansamblın profesyonel, bəli, Əhsənlə, baba ilə çıxışlar olsun. Amma neysə mənim qismətimə yaxşı muskatlar düşür, yaxşı insanlar zəhmətimi belə çəkiblər. Mənə ömrümün bu vaxtında halal gərək eləsinlər mənə. Ellerini üzür menden, yarın bir baş giden olur. Ellerini üzür menden, yarın bir baş giden olur. Can deyip can işiderdik, bu ayrılık neden olur? Can deyip can işi derdik, bu ayrılık neden oldu? Eşkimden dileğimden ayrı düştüm illerle ben. Öz eşkimden dileğimden ayrı düştüm illerle ben. Amma səndən ayrı gəzən ürək deyil bədən oldum, ürək deyil bədən oldum, bədən oldum.
dərdik, bu ayrılık nədən oldu, bu ayrılık nədən oldu, nədən oldu. Könlümün ilk sirdaşı, üzüyümün sensen başı. Ey könlümün ilk sirdaşı, üzüyümün sensen başı. Senden ötürü köksüm başı, bir abedi mesken oldu. Senden ötürü köksüm başı, bir abedi mesken oldu. Öz eşkimden, dileğimden ayrı düştüm illerle mən. Öz eşkimden, dileğimden ayrı düştüm illerle mən. Amma senden ayrı gezen ürek değil beden oldu, ürek değil beden oldu, beden oldu. Can deyip can eş derdik, bu ayrılık neden oldu? Bu ayrılık neden oldu, neden oldu? Salih xan, baba salih ol. Yəni bir müşahiyyətçi kimi, gözəl tarzən kimi, muğam ifaçısı kimi. Özə çalım mənim. Bəli. Amma eyni zamanda mənim, məsələn, yadımdadır ki, həmişə birinci tarzən kimi, Seyid Rüstəmov adına orkestrdə otururdu. Yəni həm muğam ifaçısı idi, həm də not sahəsində Azərbaycan və xarici ölkə məstəkarlarının əsərlərinin çalınmasında onun da rolu var idi. Bəli. Və biz istəyərdik bu barədə bizim televiziyamız, radiomuzun Səyid Rüstəmov adına Xalq Sayğı Alətləri Orkestrinin bədii rəhbəri və baş rejissoru xalq artisti Nəriman Əzimov. Nəriman müəllim oyuna çox yaxın dost olur və o kollektivin rəhbəri olur. Bilirsiniz, məsələ bundan ibarət ki, redaktor mənə müraciət edəndə ki, baba Salahov haqqında salahları veriş var. Və onun ansambl üzvləri və orkestr haqqında onu tanıyanlar belə yaxşı müğənnə nədəndir? Bəyək qeyd elədi bizim hamımızın qarifeyimiz Tara xanım burada əyləşirdi. Mən istədim ki, baba Salahovu orkestrlə onun fəaliyyəti, orkestrlə kimlərlə baba Salahov işləyir və hansı insanlarla, bax o orkestr, Xalq Sağlığı Alətləri orkestri siz bildiyiniz kimi Şərq aləmində İlk notlu orkestri 1931-ci ildə dahi bəstəkarımız Üzeyir Hacıbəyev tərəfindən yaradıb. 1931-ci ildə dahi bəstəkarımız Üzeyir Hacıbəyev tərəfindən yaradıb. Onun sıralarında 12 nəfərdən ibarət oldu. Həmən o sıralarda olanlardan biri də baba Salahov. Mən görün, Fikrət Əmirov, Əşrəf Abbasov, Süleyman Ələsgərov, Ağabacı Rızayeva, Hacı xan Məmmədov və ilahi, onların hamısı demək olar ki, sonra gəlir yollarda, onlar hamısı sonra bəstəkar olur, dahi bir də sənətkarlar olublar. Gör kimlə? Adi Yaray, Baba Salahov, Əysən Dadaşov, Fürdün Yar Məmmədov, Sərdar İbrahimov, Hafiz Mirzəliyev, Bəyəxlər bacım dedi onu, orada da Tərlan Qaziyeva, ya Elman Bədəlov və başqaları nəfəsli ailələrin Bəhruz Zeynalov, çox belə Eyyub, İzzət Məmmədova nağara 15 yaşından, 16 yaşından o orkestrə deməli Baba Salahovla çiğin-çiğinə çalışırlar. Amma Baba Salahov nədənsə də bu ifaçılardan çox seçilirdi. Ona görə ki, bilirsiniz, mən açıq deyirəm, Rüqar müəllim, orkestrdə solist olmaq olar.
bir güzel bir ifasını, güzel bir tarzını, güzel bir garmon çalanı, güzel bir kemençe çalanı getirirsen orkestride güzel o ifasını onu eşitlersen. Yani bu orkestride konsepti mesleği olmak. Orkestre dirijordan sonra ikinci rehber, aparıcı kuzba olmak, o istedat hamıda yoktur. Bir o istedadı ben görmüşüm hemen notlu konsepti mesleği gibi Adi Caray'da, ikinci ben Babasal Orta görmüşüm. Sen Dadaşo Serdar İbrahimov ben adın içeri, güzel olan bizim orkestrin sahipleriyler. Ama özleri dediler ki, onlar dediler ki biz orkestride notlu konsepti mesleği yeri boşaltalım, Babasal Orta. Kepsit olur, gelmeyende radigara gelmeyende onlar o yeri tutmurdular. Dirijör orada çok aksayırdı. Ona göre de onun Baba Salahov'un faaliyeti bir senetkar kimi, bir muzukan, senetkar kimi, muzikçi kimi, neyin ki orkestir. Demek ola ki orkestrin 70 nefer üzvü, 12 nefeden geldi 70 nefer üzvüne kalkmıştı. Bütün dekadalarda 59'da Sara Hanım'la gitmişiz. Sara Hanım başı olan bir kubede gitmişiz. Şoket Elekberova, Gülağan Mehmetov ve başkaları Moskova'da keçirilen Qarabağ şikayetlisi, bəli. Böyük tiyatrda, indiyənə qədər onu verirlər. Bəli. O böyük tiyatrda hemen Baba Salah oturup başta, Adi Gəray oturup başta, deməli hemen o Qarabağ şikayetlisinin zadı hamısı çağırırlar. Mənə elə gəlir ki, Vüqar müəllim, çox deyilir ötənlərdən, keçənlərdən, bu veriliş çok güzel vaxtında olur. Qoy bizim bayaqlar özümüz çıxışında deyiriz. Qoy bizim gələcək nəsil, gələcək dinləyicilər, onların ruhu da şad olsun, onların ailələri durur, onların uşaqları durur, onların nəvələri durur. Qoy bilsinlər ki, onun sənətinə, həmin sənətkarlar heç vaxt onları unutmurlar. Onun ruhu şad olsun. Sağ olun. Biz 7 ildir ki, Azərbaycan televiziyasında öyle redaktörlük, ikinci zafas olsun, rejistörlük, İsfəndiyyə Nağıyıq. Bu rubriklardan verilişlər hazırlıyor. İlk dəfə 95-ci ildə mərhum Əhsən Dadaşov haqqında bu verilişi başladıq. Mən aparıcısı da mən idim. Və bu silsilə davam elədi. Əhsən mərhumdan sonra Əşrəf Əşrəfzadə haqqında Əfqadır mərhum olmaqda çıxış eləmişdi. Məhməd Ağa Muradov, Ələkbər Əsgərov, Gürşüz Məhmədov, bu yaxında böyük bəstəkarımız Cahangir Cahangirov haqqında. Və bu silsilə davam edir. Allah sinamıza can sağ olun. Çok güzel silsilə. Ama bu mərhum sənətkarları unutmaq olmaz. Bəli. Onların ruhu da şad olar və tamaşası da xalqa bizdən razı olur ki, o böyük klassikləri, gözəl sənətkarları biz yada salaq. Tamamilə deyil. Biz bayaq bu ansambldan qeyd edirik. Mən özüm uşaq idim, Arif mənim tamaşası kimi yadımdadır ki, həmin bu Baba Salamın konsertini mən gözləyirdim ki, bu nə vaxt? Saat 21-də olurdu, 9-da. Hamımız ailədə yığılardı, çünki avtandın əvvəliyə görəsən. Biz bilirik ki, ən güclü musiqisi, mən həqiqəti deyirəm. Onların indi də elə güclü böyük sənətkarlardır. Bir də orada gözəl sənətkarlar oxuyur. Zeynəb Xanlarova o ansambldan daha çox oxuyardı. Arif Babayev gözləyirdi ki, Arif oxuyur. Həm qaləndə gözəl, həm də müşahiyyət. Və deyim, onu da deyim ki, bu sədaqətdən danışıram. Və bir çox müğənnilərimiz burada yetişib, kütələşib, amma sonra kollektivi dəyişiblər. Amma mən gözümə sanılan bizim muğam professorumuz, gözəl sənətçi Arif Babayev indiyəcən o ansambuldan oxuyur. Yəni hərdə triyolları demirəm, tarşamasını dəyişir. Amma bütün radiomuzda, televiziyamızın fondunda ancaq Arif müəllim bu kollektivdən oxuyur. Ona görə Arif müəllimi dinləmək istəyərdik. Buyurun Arif müəllim. Çox doğru deyirsiniz. Bu biram neçənci il idi. Ramiz Mirşi dedi ki, bir mahnım var, sənin səsinə bir mahnı yazmışam. Dedim, nətər mahnıdır? Bəstəkar mahnısı biraz hərdən mənim səsimə düşünür, ya yarada bilmirəm. Əsas mən xalq mahnıları oxuyuram. Dedi ki, qulaq asarsan, yazdım, qulaq asdım, xoşuma gəldi. Dedi, bunu baba müəllimin ansamblına yazar. Gəldik, Ağazəli müəllim onda orada idi. Məşq elədi, konsert meyistir, bədii rəhbərdə rəhmətlik Baba Salahov idi. Və məni çox gözəl qarşıladı. Gözəl, doğrudan da gözəl bir insan idi, səmimi bir adam idi. Çox belə, olur dildə desək, tərbiyəli, səmimi, insanla münasibət çox yaxşı bir insan idi və yaxşı məşqlər zad elədi, bu mahnı da alındı, lentə yazdırdı. Belə, o gündən də mən bu ansamblı tanıdım. Ansambl çox, başqa ansambllarla toxunmuşam. Əhməd Başqanovun ansambllarla. Amma axır vaxtlar Əhsən Dadaşovla toxunmuşam. Orkestrlə toxunmuşam, bəli. Amma əsasən bu ansambl. Bəli, amma
o illərdən bəri, mən uzun illərdən bəri bütün gənc yazılarımı hamısını alsam. Baba mənim sağ olmasa da onun adı da şəkkəlləkdir. Bəli, bəli, yaşayır. Çox, bu ansamların çoxlu mən Almanlar yazmışam. Ondan sonra yani onu davam edən bizim gözəl sənətkarımız Asərim Abdurlayevin ansamından xeyli mahnılar yazdırmışam gəncə. Mən elə hərdən görürsən yadıma düşür o. Onun görəndə də ekranda şəkilli var. Ona mən rəhmət oxuyuram. Çox gözəl bir insan idi. Özdə imiydi. Doğru deyirdi bəyək müəllim. Not ifaçılığına görə çox böyük sənətkar idi. Bəli, bəli. Elə çox, biz hərdən deyirik belə bu notu yaxşı bilmək özü böyük bir istedad tələb edir. Hər adama mənsub olmaq. Bizə üzrüsülən çitka deyirlər. Yəni oxuma notu. Öylə kimi oxuyurdu əz əsərləri. Amma mən o ansambla minnətdaram və ona rəhmət oxuyuram və o bədii rəhbər kimi o ansamblı zəhmətini daşıyan, onun adını daşıyan, o adı, o ansamblı yaşadan Səlim Abdullayev buradadır. Bəli. Bu ansambl mənə çox xeyir verib, çox kömək eləyib. Və mən açığı deyim ki, elə mahnılar olur ki, orada mən çox çətinlik çəkirəm. Can bax, bu Səlim Bəzrazim orada. Bunlar mənə çox kömək eləyiblər. Belə ki, o ansamblın mənə böyük kömək eləyib. Mən onu həmişə yad eləyirəm. Allah ona rəhmət eləsin. Həmişə bizim qəlbimizdə yaşayacaq. Ruhu şad olsun. Arif mən, bizim televiziyamızın bir qəsəsində fondunuzda sizin konsertləriniz var ki, Baba Salahovun ansamblı müşahidə edin. Mən indi istəyərdim bir yerdə o mahnılardan, net yazılarından birinə tamaşa eləyək, sonra söhbətimizi davam edəsiniz. Bəli, bəli. Gel çiçeği,
keçdikcə zaman vaxt alır həyatda dəyişir insan mən səni unudan qeyrəm inan mən səni unudan qeyrəm inan sən deyən gözəl yar hatırla məni Baba müəllimin həmişə yanında bu ansamblın təsdiqmə istəyirəm. Sonra baba müəllim dünyasını dəyişəndən sonra isə Ağa Səlim Abdullaya bizim gözəl tərzənimiz bu kollektivə rəhbərliyə edir. Və Azərbaycan televiziyası da baba Salavın xatirəsini əbədiləşdirdi. Kollektivə onun ölümündən sonra adı verildi. Və Ağa Səlim Abdullaya bu ansamblın bədi rəhbər təyin olundu. Və uzun illərdir ki, bir çox ehtiyacları, bir çox müğənnilər bu kollektivlə çalışır. Bizim televiziyamızın tədbirləri, konsertləri hamısı Ağa Səlim müəllimin zəhməti sayəsindədir. Ağa Səlim müəllim, buyurun. Şimdi bilənlərə mən də qoşuluram. Birinci öz minnətlərini bildirirəm, bildirirəm, çox sağ olun. Belə bir verilişi lazım olan bir adam üçün, yəni lazım olan bir şəxsiyyət üçün, xalqımıza yararlı bir insan üçün yararlısınız. Yəni, belə verilişlər bütün sənətkarlar üçün olmalıdır. Eləmişsiniz neçə illərdir gedir və ya qeyd olunan kimi mən ailəsi adından yəni oğlanları adından qızı adından, nəvələri adından yoldaşı adından mən minnətdarlığımı bildirirəm çünki mən öz adımdan da bildirirəm çünki mən onu həqiqətən də çox böyük bir yəni özümə doğma adam kimi istəyirdim o ki qaldı babam əlimlə mənim yaxınlığıma mən Asil Senallı adına musiqi texnikonunda mütər sinifində oxuyurdum. Oradan mən baba müəllimi tanıyırdım. Ondan qabaq da demək olar ki, elə 62-ci ildən o televizorun taza açılan vaxtları idi. Yəni kimlər, sənətkarlar televizorda çalıb oxuyanda, televizor vasitəsilə ifa eləyəndə o istər-istəməz biz onlara nə fikir verirdik, biz onlardan öyrənməyə çalışırdıq. Mən demək olar ki, elə sənəti başa düşəndən baba müəllimə mənim böyük rəğbətim olub, yəni böyük, onun sənətinə böyük məhəbbətim olub. Sonra Asil Seynallarla Musiqi Texnikonunda da oxuyanda, mən onu görəndə hələ tanışdığımız yox idi. Yəni bir müəllim kimi fəaliyyət göstərirdi, orkestrlə bərabər, ansamblla bərabər, həm də müəllimlik fəaliyyəti vardı onun. Çox gözəl də müəllimdir. Onun tələbələri vardı, mənim dostlarım idi. Hə, söhbət eləyirdilər. Məsələn, Rasim Quliyev vardı. Hal-hazırda indi Asil Zeynallıq şöbə müdürü. Həm də orkestrdə bir yerdə Nərman müəllimin yanında bir yerdə işləmişik.
Sonra Ağa Tahir vardı Rızaev, onun tələbəsiydi. Yəni çox gözəl tələbələri var. Qədir vardı. Qədir vardı, bəli, Qədir Qədimov Allah, var idi. Allah rəhmət eləsin. Bəli, bəli. Yəni... Təhzən pedagog idi da. Çox gözəl, həm gözəl müəllim idi, həm də gözəl sənətkardı. Sonra belə oldu ki, tali elə götürdü ki, məni həmən o ansambla dəvət elədilər. Yəni dəvətlə nə təhər oldu? Bir dəfə bizim, mənim ən yaxın dostum, yəni qardaşım Mirnazim bir gün gəldi ki, pəs ansambla bir tarçalan lazımdır. Tarım buradadır, gələ bilərsən, elə musiqi məktəbindəydim, elə biləm uçuş deydim yəni. Dedim, valla tarım yoxdur. Neyse, bir, dedi, bir test tartakkinən gedir. Ağa Salih müəllim. Allah rəhmət eləsin. Allah. Mənim müəllimim vardı, Ağa Salih müəllim. Ondan tarı aldım, gəldi məşqə. Onda da məşq Vəligilin atandı günü yadındadır da. O körlər klubu vardı bir. Nemətin yanında orada məşq eləyirdi. Malakan bağının yanında. Yanında. Həm də baba müəllim orada ansambl aparırdı. Yəni onun baba müəllimin fəaliyyəti çox şaxəlidir. Məni bir boğul kimi demiyorlar ki, qarşıladı. Heç belə dedi, hə, tar götürdüm sənə, sən çalan tar, dedim, bəli, keç əyləş. Neyse, babam əlim haqqında tanışdığım belənçiyinə oldu. Babam əlimdən sonra biz orkestrdə bir yerdə, neçə illər Nərman müəllimin rəhbəri altında işləmişik. Gözəl zapislər eləmişdik, sololar yazmışdik. Çox gözəl, bəli, mənə... İndi də səslənir efirdən, Yüqar müəllim. Bəli, bəli, onun, deyək, Nərman müəllim qeyd elədi. Onun not çıtqəsindən bəlkə heç Azərbaycanda heç bir dənə musiqiçi də yox. Yox. Yəni, bir var kitabı belə açıb oxuyarsan, əlifbanı, bir də var notu oxumaq. Bəstəkar notu yazıb qoyan kimi partituranı bir dəfə oxuyurdu. Məsələn, bir dəfə bir başa. Onu, bir başa onu oxuyurdu. Yəni, bu heç bir istedad, heç bir sənətkarda yox idi, baba müəllimdə var. Baba müəllimdə vardı. Ondan sonra baba müəllimin solo çalmaqları, indiki kimi yadımdadır, Bayit İsfahan çalırdı. Vəli günün Atlantik günü yadındadır, Bayat İsfahan çalırdı, Bayat Rəng çalırdı. Bəli, bəli. Özü sola çalırdı Bayat İsfahan, sonra Bayat Kürt, elə çalırdı ki... Elə Zabulu var bizdə fonda. Fonda var, bəli.
Nazim müəllimi dinləyək, ansamblın onun adını daşıyan kollektivin konsertmeisteri. Yəni biz o qədər uzun illər çox kollektivdə görürüz sizi. Buyurun Nazim müəllim. Çox sağ olun. Ama telefon. Baba müəllim ne bir insan adamdırsa, mən ondan tərbiyə aldım. Ya onun ruhunu tam. O xeyirxah adamdır və Nazim müəllim sözsüz ki, bir səbəbkar olur. Məni də o ansamda Elxan Zəfər lazım. İndi də asasını alırlar. Amma mən baba müəllimin bir-iki dənə o ilə bağlı əhvalatlar başqasından. Bir gün bizə evə gəldi ki, baba müəllim yaşlıdır. Amma indi baxıb görür, biz yaşlıyıq. Adam ələsini tutarırdı. Bir gün zəng elədi, gördüm, anası yatırdı. Biz nənə deyirdi. Bir nənə biz baba müəllim olar, dedi ki, uşağım yatırdı. Yani o çok sağ ol. Bu ne danışır, uşağım yatırdı. Hepsi toşmuyor. Məmmə deyiz anası. Özünün namaz kılan o şutan arvat diyor. Allah Allah rahmet etsin. Ama baba müəllim gör ne dedi, insan adam. 76. yıldı. Hasarının təyinatını vermişdiler. Əl-Bayramlıya girmək lazımdır. Dedim, baba müəllim, gedək ağaçlarımı aparaq Əl-Bayramlıya, təyinat mücəsini həll edilir, işləyirlər. Dedi, gedir. Onu baba müəllimin 47-47 maşını var. İndi maşını getirdik Əl-Bayramlıya çatdı. Ağaçlarımın təyinat məsələsini həll edildi. İndi qaydan var, maşını mən sürdüm. Ağzarın da o vaxtda... Yani hele nasıl orada işlemesin de? Yok, yok işlesin. İşlesin. Yani işleyirdi. Ne kadar var? Gaydan baş, maçlı yine mersizden. Ağzarın beyti iki bol melim. Oy ben bir mersizim maçını. Dedim Ağzarın sen hiç bu vaxta kadar maçını sürmeni sağlıyorsun. Ne diyorsun? Bol melim dedi yüreğimi sürdüm. Ben keştim arkaya. Ağzarın geldi sabaha başladı sürmeye. Şimdi birinci defa maçını süren adam eğer dert sürerek. Diyeyim ki, babam elim icadır et bu maşını kesin, babam elim dedim ki. Hele beni bir de baktım, gördüm ki biz maşının altına gidiyoruz. Mesela arkadan atlandım, ben çekenekten bu dedi, kolumuza bastım. Maşın yandı ama ki ölümden kurtardı. Diyelim babam elim kesin. Niye göre danışır? Ben bir neşe ağlasa. Uçaklı günler babağına maşın var. Bir de öğren ölür. Neye göre manyağında özmek istedim? Şimdi biz o kavgasızdık, Aftandır müəllimi, yani baba müəllimi dostu, Aftandır Naşı Partiyonu'nun dostu'nun siyasi. Biz o illerde ki, Baba Salahov'un ansamblında bir yerde bahem çalışmışız. Bizim o məşqlərdən sonra güzel yığıncaqlarımız olurdu. Həmişə bizə tövsiyə eləyərdi ki, bir şey yadınızda saxlayın ki, bütün bildiklərimin başı düzdüydü. Eğer hayatta bu düzlük, eğer sizde devam ederse, o həmişə sizin hayatınız firavan olacak, dərəcəli olacak. Babam əlim, güzel sənətkarları bir yerə toplamaqda çok mahir bir sənətkar idi. Vəli Qədimovla mən tanış olanda artıq Vəli Qədimov müxtələşmiş bir sənətkardır. Vəli Qədimov məni bu ansambula dəvət elədi. Baba Salahovun axtarışları, həmişə gözəl sənətkarları bir yerə cəmləmək. Bizim ansambulda paxıllı adlı söhbət yox idi. Yox. Qəti. Ən mahir ifaçılar. Soğlaların paylanması, tarın öz yeri. Qarmonun öz yeri, kəmanın öz yeri, qarmonun öz yeri. Zərbalətlər. Və o qədər axtarışlarda olurdu Qüzər müəllim, yüzdən atdı, bax, dəramətlər, rənglər. Sözsüz ki, müğənnilərin ən gözəlləri, ən dərəcələri. İndi bizim burada Sarı xanımla Arif Babayev eyləşiblər. Bir çox şöhrətli müğənnilər. Bəli, o cümlədən Rubaba Muradov olur, o cümlədən Gəncəli qızı var diyor. Nəzakət. Çox müğənnilər. Tələz Qasımov.
Sağ ol. Sağlar. Azərbaycan müğənnilərinin elə hamısı burada yazılıb. Bəli, çıxış. Demək istəyirəm ki, yəni o axtarışlı gözəl alimlər yazdığı yerlərdə bir şuşlar bizim rəngi vardı. Rəng idi, o dəramət. Onun içərisində də bir hələ o Vüqar qarmonda bir sonra da qarmonu. Hə, çox. Yəni elə o Vüqar müəllimin dediyi kimi tamaşaçılar onda elə belə baxırdılar ki, görəsən bu həmin nömrə o ifadə olacaq ya yox. Bu gün bu ansamblın belə dərəcəli yaşamağında sözsüz ki, Ağasəlimin, Mir Nazimin böyük rolu var və müğənnilərin böyük rolu var ki, o ansambldan aralanmırlar. Vəli müəllim o kollektivin ən fəal, ən sevimli üzvü olub, hamımız onun çaldığı orada muğamlara, rənglərin əvvəllərindəki müqəddiməni, onun muğamlarını əvvəlsə qulaq asardıq. Bizim virtuoz ifasımız idi. Və bizim burada oturan elə Arif Babayevi, hamısını, bütün Sarı xanım, Bəli qadıma böyük məharətlə müşahidə edirdi. Və mən də eşitdiyimə görə, yolda biz yəndə söhbət, həm də həyatda yaxın dost olublar. Vəli mən, buyurun. Vallahi hamısını, mənim yoldaşlarım hamısını danışırlar. Allah razı olsun. Siz ritimsiz nə oynamaq olar, nə ifa eləmək olar. Nə oxumaq olar. Bəli, nə oxumaq olar. Bu ritimlərin də harmoniyasını yaradan Azərbaycanda zərb sahəsində qoşan ağranı yüksək beynəlxalq səviyyə çıxardan bir ifaçımız var ki, o da Baba Salahovun rəhbərliyi altında yetişib, bizim xalq artı Sadıq Zərbəliyevdir. Sadıq mənim, buyurun. Mən 74-cü ildə ansambla gələn vaxtı Avtandil müəllimdən Vəli müəllim məni Baba Salahovun ansambluna gətirib. Deməli, bizdə Vəli müəllim Cəfər idi də, Qoşunağara salam. Cəfər, bəli. Mən Aslan ağaydı, sonra Cəfər. Mən Cəfəri görmüşəm. Asəlim müəllim, Nazim müəllim yaxşı yadımdadır. Deməli, ansambla mən gələndə 74-cü ildə Avtandil xəbər göndərdi ki, Vəli ilə tez gəlsin. Tez stüdyaya onda da bıraxmırdılar. Baba Salahov rəhmətli bir nəsə bir musiqi saldı. Oyun havası oldu. Nə oldu? Aftar mənim yadımda deyil. Baba müəllim dedi ki, sabahdan Sadıq bizim ansamblın üzvü deyil. Elə də biz çalışdıq. 4 il mən baba müəllimin ansamblında çalışmışam. Baba müəllim bir təbii adam idi. Xeyrxalq adam idi. Mənim yadıma gəlir 77-ci ildə radio zapsı olanda. Dedi ki, Sadıq oğlum bir solada radio zapsı da sən çalarsan, dedim mən, baba müəllim çaladım, elə bir gün sabah bu vaxtdan çalmamışam. İndi bu verişdən sonra istəyirəm baba müəllimin ruhu şad olsun. Bu yaxında bir radioda bir zapsı eləyəcəm ki, o yadda qalsın. Baba müəllim Allah qəni qəni rəhmət eləsin. Unudulmaz ifalar silsiləsindən növbəti verilişimiz, hörmətli tamaşaçılar, Respublikanın əməkdar artisti, unudulmaz tarzənimiz, Baba Salahov əzr etdiyimiz veriliş sona yetir. Burada onun sənət dostları, görkəmli ifaçılarımız, onun sənətkarlıq məziyyətləri və insanlıq xüsusiyyətləri haqqında danışdılar. Mən sizi ilə xudahafizləşməmişdən qabaq istəyərdim bir şey qeyd edeyim ki, bilirsiniz ki, bizim gözəl müğənnimiz, unudulmaz Rübabə xanımla
da ifası həmişə onun ansamblından olardı. Rübabə xanımdan, Baba Salamın konsertlərindən bir mahnını səsləndirək. Baba Salamın ifasında yəni Qüzey təravəti var idi, Rübabə xanımda da Güney əsrəti, Güney təravəti. Bu cənubumuz, şimalımız elə inşallah burada bir vəhdət tapsın. Allah üstü hər iki sənətkərə rəhmət eləsin. Sizinlə bahəm Rübabə xanımdan Baba Salahovu dinləyək və onun xatirəsini ehtiramla yad edək. Sağ olun. Allah hər işinə rəhmət eləsin. Yeah.